Değerli izleyicilerimiz, salamu aleyküm herkese. Yeni bir ilde, yeni bir mənzildən hamınızı salamlayıram. 2023'ün ilk təqdimatıyla qarşınızdayam. Değerli izleyicilerimiz, yenə möhtəşəm bir mənzil sizə təqdim edəcəm. Zəhmət olmasa, video keçməzdən öncə videonun sol alt küncündə videonu bəyənməyi, yəni like butonuna basmağı unutmayın. Keçin, qısa olaraq sizə mənzili təqdim edeyim. Dəyərli izləyicilərimiz, mənzilimizin giriş hissəsindən başlayaraq mənzili sizə təqdim eləmək istəyirəm. Mütləq bu mənzili izləyin, möhtəşəm bir mənzili sizə təqdim edəcəm. Bəlkə də bazarda ən gözəl mənzillərdən biridir. Giriş hissəsi hal-hazırda təqdim edirəm. Bütün gördüyünüz qranit olan hər yer isti poldu. Şkaflarımız, yəni dəhliz mebeli, samsun türk malıdır, türk istehsalıdır və tam tavana qədər yığdırılıb, dərinliyini də sizə göstərirəm, dəyərli izləyicilər. Harada yerləşir mənzilimiz? Mənzilimiz yerləşir Nəsimi rayonunda, Səmaşqanın arxasında, Nəsib bəy, Yusuf bəyli küçəsindədir. Çox gözəl təmir olmuş bir mənzildir və təmirdən sonra yaşayış olmayıb, qapıların hündürlüyünü də sizə göstərim. Qısa olaraq bütün otaqları göstərəcəm sizə, videonu uzun çəkmək istəmirəm, həm sizi, həm də özümü yormaq istəmirəm. Deməli, keçdiyim mənzilimizin sanuzel hissəsinə. Mənzilin iki dənə sanuzeli var, bu birincidir, yəni bir otaq dəstində bura, yəni gördüyünüz kimi buranın hamısı isti poldu, duş kabin, bütün aksesuallar hamısı qoyulub, sanitar qovşaq da var içərisində, hamam da var, hamısı göz qabağındadır, tavanı da təqdim edirəm. Təmirdən sonra yaşayış olmayıb, ümumi sahəni də qeyd etmək istəyirəm, dəyərli izləyicilər, ümumi sahə 176 kvadrat metrdir. Bir daha bunu belə göstərim sizin üçün, keçə mənzilimizin digər otaqlarına. Qısa olaraq hamısını təqdim edəcəm. 20 mərtəbəli təzə, yeni tikilidir, yəni yeni tikilidir, mənzil yerləşir 8-ci mərtəbəsində, yeraltı qarajı mövcuddur, 2 dənə sürətli lifti var. Çox gözəl bir binada yerləşir. Mənzilin gördüyünüz kimi hal-hazırda mətbəxində. Mətbəxində bir çox işıqlarımız var. Sadəcə mən işıqlar yanıb sönür, telefonda defekt yaradır deyə yandırmıram. Dəyərli izləyicilər, bura mənzilimizin mətbəx hissəsidir. Mətbəxin bir dənə böyüklüyünə baxın. Yəni inanıram ki, bu qədər geniş bir mətbəxi olan evdə, yəni yeməklər və s. bütün oturma işləri burada görüləcək. İnanmıram ki, zalda kimsə otursun, yemək yerisin. Burada xüsusi olaraq bir dənə nüans var. Onu sizə qeyd eləmək istəyirəm, dəyərli izləyicilərimiz. Mətbəx hissəsində həm də çamaşırxanası var. Bu xanımlar üçün çox rahat olacaq işlərini görməkdə. Burada belə bir çamaşırxanamız da var. Gördüyünüz kimi buranın havalandırması da var. Sizin üçün qoşuram, baxın səsinə. Yəni paltar yandı, şkaf falan yığdıra bilərsiniz hər şeyə. Yəni, mətbəxdə bunun olmağı çox müsbətdir. İstəsə də yəni paltar yandı burada qoya bilərsiniz. Bir çox şey yerləşdirə bilərsiniz. Qapılar da bir daha çəkirəm. Yəni bu hissənin arxa hissəsindən, yəni arxa hissəsinə də mətbəx mebeli yığdıra bilərsiniz. Mətbəx hal-hazırda təqdim edirəm. Ən aşağı deyirəm, yəni 20-25 kvadrat, 25 kvadrat var rahat, bəlkə də 25-30 kvadrat arasıdır, yalancı çıxmamaq üçün azı deyirəm. Böyük bir mətbəx hissəsi var, buranı da onun içərisinə daxil edirəm. Geniş bir mətbəxi var və çamaşırxanası var. Mətbəxi və s. sizə göstərdim. Yəni evin bütün pəncərələrindən günəş düşür. Yəni gün fırlandıqca saat axşama kimi bütün pəncərələrdən günəş düşür. Keçən mənzilimizin digər otaqlarına. İşıqları bir daha deyirəm, bu işıqları özüm söndürmüşəm ki, telefonda yanıb sönmə effekti yaratmasın. Giriş hissəsi həqiqətən holu çox gözəldir. Avaya baxan, tavandakı figurlara baxan, zəhmət olmasa. İstəyirəm mənzilimizin isə otaqlarını təqdim edeyim. Bu mənzilimizin kiçik yataq otağıdır. 176 kvadratdır. Səhv eləmirəmsə ev yəsdədir. İçdən isə 176 kvadratdır. Yəni mənzilə daxil olan mənzilin ümumi sahəsini həqiqətən hiss eləyəcək, görəcək. Döşəmə yenə bambuk parketdir. Videolarımızın bir çoxunda bambuk parketi qeyd edirəm. Ona görə yenə deyirəm, bambuk parketdir. Bütün otaqlarda kondisioner çıxışları qoyulub. Bütün otaqların hamısında hazır vəziyyətdədir. Yəni, kim istəsə kondisioner qoymaq, hamısı hazır vəziyyətdədir. Burada bizim bir də eyvanımız var. Ana valideyn yataq otağından da həmin eyvana çıxmaq olur. Bu kiçik valideyn yataq otağından da çıxmaq olar. Kombi sistemimiz qoyulub. Qaz da gördüyünüz kimi quraşdırılıb. Kollektor sistemimiz ordadır. Eyvanımız da təmirlidir. İstəyirəm eyvana çıxım, sizə eyvanı da göstərim, dəyərli izləyicilər. Burada eyvandır. Bu hissələrin hamısı söküləcək, indidən qeyd edeyim. Sakit bir küçədə yerləşir. Nəsimi rayonundadır, tanıyanlar bilənlər bilir. Bakının ən gözəl rayonlarından biridir. Şəhərin demək olar ki, hər yerinə burada 5-6 dəqiqəyə çatmaq mümkündür. Yəni, Bakının mərkəz hissələrindən biridir Nəsimi rayonu. Səmaşqan düz arxasındadır. 20 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Qeyd edeyim ki, eyni binada 11-ci mərtəbədə də buna uyğun belə bir mənzilimiz olacaq. Əgər mərtəbənin üst mərtəbə istəyən olsa, yəni problem yoxdur, 11-ci mərtəbədə də eyni təmirdə mənzilimiz satışa çıxacaq gələcəkdə inşallah.
Təxmini 2 həftədir. Burada da işıqlarımız yenə gördüyünüz kimi yanıb sönür. Yəni işıqlar, işıqlarımızda bir problem yoxdur. Burası zal hissəsidir. Rahat 35 kvadrat olar ümumi zalımız. Və zalın qabağında da heyvanımız var. Zalı göstərəm hal-hazırda sizə. Çox üzr istəyirəm. Bayaq çıxdığım heyvan həm də zala açılırmış. Mən yataq otağı düşündüm. Yataq otağında da heyvanımız mümkündür. Var yəni, mövcuddur. Hal-hazırda sizə zalı təqdim edirəm. Zalımız, bir dəqiqə edirəm, 35 kvadrat yaxın ümumi sahəsi var. Buradan işığımızın hamısını yandıraq. Çox möhtəşəm bir mənzildir həqiqətən. Buranın da döşəməsi bambuk parketdir. Eyvanımız da bayaq çıxdığım eyvandır. Bir dəqiqə edirəm. Zala açılırmış digər hissəsi. Keçə mənzilimizin yataq otaqlarını da sizə təqdim edeyim. 20-nin 8-ində Nəsimə rayonunda 176 kvadrat metr 4 otaqlı bir mənzili sizə təqdim edirəm hal-hazırda. Burada bir dənə valideyn yataq otağımız var. Onu sizə təqdim edeyim. Valideyn yataq otağımızı hal-hazırda göstərirəm sizə. Kifayət qədər ölçüsü var valideyn yataq otağı üçün və içərisində sanuzel də mövcuddur. Bunu da sizə göstərirəm. Burada da duş qabindir, hamısı yığdırılıb, hamısı hazır vəziyyətdədir, dəyərli izləyicilər. Mükəmməl bir mənzildir həqiqətən. Qapıların və s. hamısını aydın şəkildə göstərirəm. Deməli, burada demək olar şiqaf yığdırmağa ehtiyac yoxdur. Ev sahibi gözəl şəkildə bura belə dəyərim elə şiqafda yığdırıb. Gördüyünüz kimi. Tam tavana kimi yığdırıb ki, yəni istəyən eşdə hamısını rahatlıqla qoya bilsin. Yəni, demək olar ki, şiqafa ehtiyac yoxdur. Bu hissədən heyvana sıxışımız var, onu digər kiçik hissədən göstərəcəm. Burada dəyərli izləyəcək bir dənə də figurlar üçün, yəni aksesuar qoymaq üçün belə bir altibandan yerdə ayrılıb. Yəni, tam aydın olaraq hər otaqda da konteyner çıxışları var. Nəsim rayonunda Səməşqanın arxasında 20 mərtəbəli binanın 8-ci mərtəbəsində 176 kvadrat metr. Qalının 4 otaq mənzili sizə təqdim edirəm. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzilin qiymətini də qeyd etmək istəyirəm. Dəyərli izləyicilərimiz, mənzilimizin start qiyməti 390 bin manatdır. Qeyd edirəm bir daha. 390 bin manat mənzilimizin start qiymətidir. Çox gözəl bir mənzildir həqiqətən. Buranda döşəməsi yenə bambuk parketdir. Sizə ikinci eyvanımızı göstərirəm. Bu eyvan, bəli, bu eyvan həm kiçik yataq otağına, həm də böyük yataq otağına, valideyn yataq otağına çıxışı var. Burada kiçik yataq otağı deyirəm, digərini də dedim. Sadəcə bunlara kiçik yataq otağı demək olmaz. Sahələri ən aşağısı 20 kvadrat metrdir. Belə dəyərli izləyicilərimiz Nəsim rayonunda, Səməşqanın arxasında, Nəsib bəy Yusuf bəyli küçəsində 176 kvadrat metr qanunlu 4 otaq olan bir mənzil sizə təqdim elədim. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Yeraltı qarajı, 2-dən sürətli lifti mövcuddur. 390 bin manatda mənzilimizin start qiymətidir. Mənzil haqqında ciddi fikir olanlar qeyd etdiyim nömrəni əlaqə saxlasınlar. Biz izlədiyiniz üçün təşəkkür edirəm.